Salam, hörmətli və dəyərli kanal izləyicilərimiz. Gününüz uğurlu, xeyirli olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl bir həyət evini təqdim edirəm hal-hazırda. Qeyd etmək istəyirəm ki, hörmətli izləyicilərimiz, bax bu evin qiyməti endirilib. Çox gözəl və modern üslubda tikilib, təmir olunmuş bir evdir. Təmirdən sonra yaşayış olmuyub və qeyd etmək istəyirəm ki, həqiqətən çox gözəl bir evdir. İzləməyə dəyər. 4 otağlı və tam asfalt yolun üzərində, qapının önündən bax burdan marşrut xətti keçən gözəl bir həyət evidir. Və qeyd etmək istəyirəm ki, bütün şəraitlərə malik bir evdir. Yaxınlığında orta məktəb və digər şəraitlərlə təmin olunmuş bir ərazidir. Gördüyünüz kimi bu formada gözəl xarici görünüşü var, hörmətli izləyicilərimiz. Məktəb arası monolit betondur. Təmiri qeyd etmək istəyirəm ki, çox yüksək səviyyədə aparılıb. Və, eee, onu da nəzərdən çatdırım ki, 1-ci və 2-ci mərtəbə monolit betondur. E, Ümumilikdə da, isə qoşa daşla tikilmiş super bir e, həyət evidir. Baxın, burada alt səsində belə bir izləmisidir. Gördüyünüz kimi, baxın belə bir e, boqları bu, görürsüz. 1-ci mərtəbə monolit betondur. Həyət yanı sahəsində bir maşın tam sərbəst şəkildə daxil ola bilər. Hörmətli izləyicilərimiz, qeyd etməyə istəyirəm ki, evin qiymətində inşallah ki, real alıcıya yaxşı bir endirim olacaq. Və daxil olacağı evin necə hazırda? Və nəzərdə çatdırmaq istəyirəm ki, evin təmiri çox yüksək səviyyədə aparılıb. Daxil olub baxın birinci mərtəbəyə. Evin gözəl təmiri var. İkinci mərtəbəyə qalxan pilləkenlərdir. E, burada mərmərlə yığılıb yanları məcərləri dəmir peryolalardır. Deməli, birinci mərtəbədə bir qonaq otağı, bir mətbəx və burada da bir sanitari boşluğu var. İlk növbədə sizə evin gözəl, geniş qonaq otağını göstərim. Baxın, belə bir geniş qonaq otağı var. Hörmətli izləyicilərimiz, bu evin qiyməti 93.000 manatdır. E, real alıcılara qiymətdə çox, yəni yaxşı bir endirim olacaq. Və e, baxın, burada qonaq otağında televizor yeri qoyulub, elektrik qovşaqları qoyulub müxtəlif yerdə. Və baxın burada sizə göstərim. E, baxın, belə bir e, sanitariya qovşağıdır birinci mərtəbədə. Tam rahat. E və baxın, burada da belə bir mətbəxidir. Hörmətli izləyicilərimizə də səndə çatdırmaq istəyirəm ki, şəhərlər tam qanuni və istənilən notarial xidmətlərlə satış prosesini yerinə yetirmək mümkündür. Və baxın, belə bir burada mətbəxidir dəşəmə laminatla çox səliqəli şəkildə təmin işləri başa çatdırılıb. Və daha çox vaxt itirmədən evin ikinci mərtəbəsini də daha yaxından təqdim etmək istəyirəm. Həqiqətən çox müsbət auraya malik bir evdir. Evin içində girəkən yəni ev çox, yəni fərah evdir həqiqətən. Bax burada birinci e, mərtəbədə pəkanların altında boş bir kladovkasıdır. Və qalxıb evin ikinci mərtəbəsi ilə də sizə daha yaxından tanış edəcəm. Hörmətli zəyyəcərimiz E, yəni mən deyirəm ki, qiymətinə görə hal-hazırdakı bazar qiymətinə görə çox əla bir evdir və nəzərdə çatdırmaq istəyirəm ki, qiymətində də inşallah ki, real alıcıya endirim olacaq. Deməli, ikinci mərtəbəyə yava hazırda. Gördüyünüz kimi ikinci mərtəbənin dəhlizidir. E, Burda balkondur. Baxın, bir ev balkona malikdir. Deməli, ikinci mərtəbədə də 3 yataq otağıdır. Bütün otaqların hündürlükləri də çox hündürdür. Yaxınlıqda bütün kanallar var, qaz, su, işıq daimidir. Baxaq Bir burda bir-bir yataq otağıdır, hörmətli izləyicilərimiz. Bu formada. İkinci mərtəbədə e, növbəti yataq otağıdır, baxın burda. Bir-bir növbəti yataq otağıdır, hörmətli izləyicilərimiz. Ümumi olaraq 4 otaqdan ibarətdir, 180 kvadratmetrlidir. Baxın, belə bir, bir rahat, yəni hərəkət etmək olacaq bir yataq otağıdır. Və burada belə bir, bir növbəti yataq otağı da göstərəcəyəmiz. Yəni otaqların ölçüləri genişdir. E, yəni ən əsas xüsusiyyət odur ki, məsələn bura mebelli yığılanda yanına, yəni evə otağa rahat giriş-çıxış mümkündür. İkinci mərtəbənin dəhlizini də görürsüz. Və baxın burada da belə bir hamı otaq da hörmətli zəyicərimiz ikinci mərtəbədə olan istipollu həmçinin. Və qiymət haqqında sizə bir daha da təkrarlı məlumat vermək istəyirəm ki, qiyməti 93 manatdır. İnşallah ki, real alıcıya qiymətdə endirim olunacaq. Və nəzərdə çatdırmaq istəyirəm ki, ərazidə hər bir şərait var majistira yoluna yaxındır. Marşrut dayanacağı marşut tam qapısının önündən keçir və yaxınlığında da orta məktəb var. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın, hörmətinizə zəhmət oluz. Diqqətinizə görə təşəkkürlər.